babama deyiblər cəmat, hamısı aldadırlar. Yəni bu sığorta. Kimdir siz aldadan? Elə sığortada işləyənlər bir oğlu. Elə gitməyələr, sən də mən də gələm. Yox, mən dedim ki, oraya yığılardım. Belə lazımdır. Sən nə əsas göstərib əlvizəki plakatları aldılar? Valla bilmirəm. Nə dedilər sizə? Beylər yığışdır. Nəyə görə? Nə əsas var? Plakatlarda da yazmışdır. Onsuz da biz, heç bir şey xanım var, mənim plakatım var. Şəhədə nasıldır? Dünyaya car çəkir, xayət edir. Cahangir Hacıyevin yolu. Mən Məmini tanımıram, mən tanımıram. Şeydə var, mütüqda var idi, mən tanımıram. Mənim şəhidimin şəhidimdir. Xəbərdarı, yox, bir dəyək, sözünüz varsa, sözünüz varsa, digər yoldaşlarınız İçəri Şəhər metrosunun yanında. Yönləndirəsiniz o tərəfə, orayla davam edirəm. Mən deyirəm, sakin edəm. Yox, başa düşdüm, sakitsə yolunuzu gedirsiniz, amma burada bəzi yoldaşlar bir şəkil qaldırırlar. Yəni, o da bir qaldırmaz, sizə xəbərdarlıq elədi. Onun şəhidim şəkilidir, öz qabağını tutamaz ki, orada nəsə yazı yox. Öz şəhidim. İcazə yoxdur, məllim. Niyə yoxdur? Mən abçalı şəhidimdə gəlmədim. Erməni ilə vuruşanda, heç onun da demək üzü icazə yoxdur. Şəkilində icazə yoxdur. Siz özünüzə düzgün hərəkət eləmişsiniz. Neyinə qəbul edirlər, nəsə bir şeydir. Qolumun da əqrəbində şəhidi var. Düzgün hərəkət eləmirsiniz. Burada ha. İndi burada artıq hərəkət eləmirik, başlayacaq. Təsəvvür ki, mənim yolum buradandır, gedirəm prezident aparatdan sarı. Və ya da şəhərlər xiyabandan gedirəm. Bu yoldur da, yolu keçin çəkirlər. Getmək üçün. Oca indi kimdir tanısız hərəkət eləyək? Gözlüyü xəbər edəyək. Olmamışsan, olmamışsan, sən yuxarıdakılar da olmur. Hansı məmurun balası gedib yuxarı? Sakin, bir müz dayan 5 dəqiqə. Yollar bağlıdır, prezident işə gelir. Gözləyək 5 dəqiqə. Mən də istəyirəm, mənim prezident bizi görsün da. Nəyə? Görəyəmsə, gələn dəfə qatıda gedər prezident. Ahir haqsa iş diləcək bizdə. Nəsə olmaz, bunlar bizim qalamızı orada qabağa kəsirlər. Prezidentə qonaq gedir. Siz çatdıra bilirsiniz, qoyun özümü sözümüzü çatdıraq da. İnsan nə qədər nervləri, hər gün nervləri gedir, iğnə dərmanla yaşadır. Nə qədər nervlərini? Mən heç istəmirəm. Mən şəhid ailələrinin yerinə 11 minlərini istəyirəm. Mənim heç bir davam yoxdur. Ev verməyib, yaşı verməyib, ibarət verməyib, iş verməyib, düşünməyib. Hamının balası küçələrdən. İşin təhsilinin özü bütün şəhid ailələrinin işi yoxdur. Yox, onlara iş yoxsunuz. Kimin səbəbi yoxdur? Bütün şəhid ailələrinin iş yoxdur. Deyirlər ki, qanundur, verəcəq adı, çıxın, 3 günlük köylü uşaq azdır. Mən aldığım pensiyanı ailəni dolandıram, işsizdir uşaq. Gecən sosiala deyirsən, mən başım çıxmır. Səndə vərəsəlik var, vərəsəlik var, var da vərəsəlik. Sən mənim atamın qolundan düz gəlmir. Sən bir yuxsarsın ki, hansı məmurun çəkdiyimizə düz gəlir. Özlərinin yazı maddəkmi, özümdən aldığım dokumenti özümə qaytar veriblər. Madem məktub göndərəcəm rayona, sən hansını göndərmə rayona. Mən buradayım, verim ha. Şəkilləri verərsiniz. Söz verin. Məndə? Girərəm, özümün şəkil vermərəm. Sizə nə işə... Problem yaradmıyor. Ay xanım, burada şəkil çıxarmıyor. Bunu necə qiymətləndirirsiniz? Qanunsuz. Qanun keçiciləri üzəri qanunluq olur. Da bundan artıq nə deyə bilərəm ki? Ya şaka.
Hansı əsasla deyirlər ki, qanunu pozursunuz? Deyin, buradan deyirəm, gedim indi. Mən plakat yazmamışam, İraq olsun, hökumətin əleyhinə söz yazmamışam. Sadəcə olaraq şəhidimin şəklini göstərmişəm ki, bunun qan pulusunu istəyirəm. Qardı. Mən artıq hərəkət eləməmişəm. Biz öz haqqımızı tələb edirik, yəni başqa heç bir şey yoxdur. Polislər də mane olurlar ki, yəni da olmaz, getmək olmaz, ancaq metro ilə avtobusla gedirlər. Yəni biz də öz yolumuzdan sakitcə gedirik. Bir də plakatlar istəyirlər. Plakatlar da şəhidin deyib plakatı olmaz, şəhid ailəsi plakatı olmaz. Yəni şəhid ailəsi də bilirsiniz ki, bu ölkənin ən böyük vətər deyil. İnsanın ən böyük gücüdür. Ona görə yəni mane oldular. Mən atam şəhərdə olur, Cəbrail uğur yerinə döyüşlərdə, 93-cü şəhərdə olur. Baş leytenant idi. Verdiyə Sultan Həsən. Şəhid ailələrinin nə işiniz var da? Mən aparım şöbədə nə edirsiniz? Heç bir şəhidin ailəsi aparmaq ixtiyarı çatmır. Nə edəmişəm ki, mən aparım şəhid ailəsiyə? Nə edəmişəm? Gəlsin versin mənim qardaşım. Xalqın balalarını versin, xalqın ərlərini versin, gözəl həyatlarını versin. Xalqın istəmirəm. Balaları yetim qalır. Onları qaytarsın, heç kim heç şey istəmir. Mən heç şey istəmirəm. Qaytarsın versin, mənə heç şey lazımdır. Mənim qardaşım versin, mənim qardaşım lazımdır. Nə 10 min, 11 min lazımdır, 21 min. Versin mənim qardaşım. Şəkilləri var. Şəkilləri qoysun. Oğul, bilirsən o şəkili nəyə görə götürmüşsün? Bilirəm, ana, bilirəm. Ona görə ki, mən bunun kampusunu tələb edirəm. Başqa heç nə yox. Qıraq olsun, hökumət əleyhinə söz yazıb götürməmişəm. Ya bir artıq hərəkət eləməmişəm. Başqa dönüm, oğul. İndi xahiş edirəm. 2-3-3 gedən şəhər tərəfə, orada sizi dinləyəcəklər, problem yox. Maşına mindirib çövbəyə aparmırsınız? Əlbəttə, yox, yox, yox. İstəyirsiniz maşını təşkil edin. Öz maşını gəlin, gəlin, bir də şəkil çıxartmayın, gəlin, yavaş. 2-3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 
Gəl qabaqda yığırsan hamı birəntə gəlir. Yox, dedim yavaş yavaş sonlarda gəlirlər. Yavaş yavaş şəkilini çiz gedin. Elə bil ki mən dərdimə kim əlac eləyəcək? Heç kim eləməyəcək bu qabına. Nə bilim, başqa heç nə. Nə dedilər sizə polis əməkdaşları? Dedik ki qrup bahalında getməyin, 2-2, 3-3 gedin. Lap yaxşı, biz elə gedirik. Sizə orada çatdırarsınız. Hara gedirsiniz hal-hazırda? Biz gedirik, prezident aparatının qarşısına gedirik. Orada neçək bir olsa gedirik. Sizin məqsədləri nə idi sizin əlinizdən plakatlarınızı almaqda? Deyil göstərmiş şəkillərinizi, siz belə şəkil aparanda siz yürüyüş edirsiniz, nümayiş edirsiniz. Siz nümayiş edirsiniz, heç nə də istəmirik. Biz 11 minə görə gedirik, yolumuzla gedirik sakitənə. Bizə icazə vermirlər ki, onunla getmək. Deyil ki, şəhərdə çox, çox gəzmək qadağandır, bilmirəm. Ehtiyatlı olmalar üçün. Bilmirəm, yəni özləri bunu yiyib dağıdırlar. Prezidentə məlumat verə bilmirəm. Olmaz, qəcək. Biz səsimizi necə çıxardaq, mən bilmirəm. Bax, səsimizi nə təçatdıraq prezidentimizə, dünyaya. Mən istəyirəm, mənim haqlarımı, hüququmu bərpa eləmək üçün kimə çatdırım səsimi, mən bilmirəm. Bizi saymırlar, bizə qulaq asmırlar, səsimizi boğurlar. Və belə boğurlar ki, səs otur padvalda, çıxartma səsini. Eyv yoxdur, haqqında gilsin, tapdansın, əzil, öl, nə olursa nə olsun, şəhət ailəsi. Bilmirəm mən, başa düşmürəm. Bizi necə qoruyaq haqlarımızı, necə, səsimizi necə çıxardaq, bizə kömək eləyin. Kömək eləyin, bizim səsimizi dünyaya çıxdırın. Bizim haqlarımız, hüquqlarımız, haqlarımız. Bezdik.
Bu da şəhər dönəsən verdilər ki, gör nə gözəldir. Halı dəyişdirir, yolun ortasında qocalmaq suyun üstündə oturdu. Bu da şəhər dairəsidir. İşte nədənə qorunmaq. Neymiş, deyirdilər. Qoyulamaq. Verdiklərə qiymətli şəhər. Maşın lazımdır, təşkil eləyə maşınla. Çox sağ ol. Yox, bu maşında bunun da pusu var, ama dəyək. Girmişəm icra aparatına, deyirəm mənim evladımın qəbiri yoxdur. Mən üçün orada bir dənə bulaq təşkil edeyim ki, mən uşağımın şəkilim vurmuyor, hamı. Novruz bayramında qəbir su gidəndə, mən də gedim ona yetimizi yad edeyim. Cavablar mən oldu ki, öz vəsaiti hesabına eləyə bilər. Mənim oğlum... Hansı vəsaitin hesabına? Yox, o diyor. Mənim oğlum öz evin həyatını qorumaq üçün gedmişdi. Ona görə. Kim dedi onun üstü? Harada dedi? İcrada. Hansı rayonunuz var şimdi? Neçala rayonu. İcrada. Neçala. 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 İşdən çıxan da şəhid ailələridir. Ac qalan da şəhid ailələridir. Bütün şəhid ailələrin demək olar ki, orada... Neçala rayonunda heç əhmiyyət vermirlər şəhid ailə. Bəzilərinə verirlər, çünki bəzilərinin yanında onların işləri var. Onun üçün də... Qabaqladılar. Bizə heç əhmiyyət vermirlər. Mənim qardaşım 26 yaşındadır. 5. Thank you.